Allah birgə bu kəlamın üzərində çalışıblar. Və Allah həqiqətən də öz kəlamında bizi, bizə bunu çatdırır və bu haqda deyir. Necə ki, 2-ci Petr, 1-ci surənin 20-21-ci ayələrində oxuyur. Hər şeydən əvvəl bunu bilməlisiniz ki, müqəddəs yazılardakı peyğəmbərlik sözlərinin heç birini şəxsən şərh etmək olmaz. Çünki heç vaxt peyğəmbərlik insan iradəsi ilə qaynaqlanmamışdır. Lakin müqəddəs ruh tərəfindən yönəldilən insanlar Allahdan gələn sözləri söyləmişlər. Eləcə də bugün bütün məbədlər, bütün imanlılar müqəddəs ruhun nüfuzunu və Allahdan ilhamlandığını aşağıdakı ayələrin köməyi ilə bir daha təsdiq edirlər. Bir daha bu haqda deyirlər. Timoteyə 2-ci məktubun 3-cü surəsinin 16-cı ayəsində oxuyuruq. Bütün müqəddəs yazılar Allahdan ilham almış və təlim, məzəmmət, islah, salihlik tərbiyəsi üçün faydalıdır. Əslində, bu ayə ondan bir ayə əvvəl gələn və Timoteyə ünvanlanan o ayənin izahıdır, onun şərhidir. Biz oxuyuruq. Müqəddəs yazıların uşaqlıqdan bilirsən, onlar Məsih İsa'ya olan iman vasitəsilə sənə xilas gətirən hikmət verməyə qadirdir. Bax, bizə məlum olan 16-cı ayə, 15-ci ayəni şərh edir, 15-ci ayəyə izah verir. Eləcə də, biləcə Allah adamı yazılır, bacarıqlı olub hər yaxşı bir iş üçün təhciz edilsin. Beləliklə, biz sizinlə elə bir zamanədə, elə bir dövrdə yaşayırıq ki, heç bir vaxt olmadığı kimi bugün müqəddəs yazılar, müqəddəs kitab əl çatandır. Bugün hətta meymanxanalarda, həkimlərin otaqlarında, kitabxanalarda, hətta bəzi ölkələrdə bütün evlərdə müqəddəs kitablar vardır. Əlbəttə, bunu bizim haqqımızda bəlkə də demək olmaz, amma elə ölkələr var ki, orada hər evdə bugün müqəddəs kitab var. Amma ondan əlavə, hər gün yeni-yeni tərcümələr, yeni-yeni dillərə müqəddəs kitabın tərcümələri çıxır. Yeni-yeni tərcümələr böyük nəşr olunur. Hətta bizim Azərbaycanda kiçik sayılı insan, kiçik nəsillər üçün, xalqlar üçün də böyük müqəddəs kitablar nəşr olunur. Bugün kitab şirkəti Azərbaycanda talışların dilinə, nəzqilərin, udinlərin dilinə büyük müqəddəs kitabı artıq tərcümə edir və tezliklə nəşrə bağlayacaq. Hətta artıq udinlərin dilində, öz dillərində büyük müqəddəs kitablar var. Amma araşdırmalar göstərir ki, baxmayaraq ki, insanların müqəddəs kitabın sözlərinə olan yanğısı azalmır, amma bəzi insanlar müqəddəs kitabı yaxşı bilmir, digərləri isə onun nəsihətlərini öz həyatları üçün rəhbərlik olaraq götürmürlər. Bax, bu gün təəssüf olsun ki, araşdırmalar bu haqda deyil. Amma müqəddəs kitab deyir ki, Məsihin əsl şagirdi odur ki, o insandır ki, o onun sözlərini araşdırır, onun sözlərinin üzərində düşünür. Və təcrübli deyil. Biz Yəhyanın kitabında, müjdəsində 5-ci surədə İsa Məsihin bu sözlərinə rast gəlir. 39-cu, 40-cı ayələrdə biz oxuyuruq. Siz müqəddəs yazıları araşdırırsınız. Çünki düşünürsünüz ki, onların vasitəsilə əbədi həyata malik olacaqsınız. Lakin onlar da mənim barəmdə şahadət edir. Sizsə həyata malik olmaq üçün mənə tərəf gəlmək istəmirsiniz. Bu ayələrdən belə məlum olur ki, İsa Məsih İsrail xalqına müraciət edir. O xalqa ki, kimlər müqəddəs şənbə gününü Allahın qanununa görə saxlayırlar. Kimlər ki, Məsihin, məxs olunmuşun gəlişini gözləyirlər. Amma eyni zamanda burada İsa Məsihin müqəddəs kitabın üzərində ona düşünmək üçün olan düzgün olmayan yanaşmadan da narahatçılığı ifadə olunur. İsa Məsih o xalqı məzəmmət eləyərək ki, onlar düzgün yanaşmırlar, onlar haqqında böyük bir narahatçılıq keçir. Bugün yəqin o bizlər üçün də böyük narahatçılıq keçir.
Əgər bu gün imamlı hər axşam 1 saatdan 2 saat və bir neçə saat vaxtını televizorun qabağında keçirirsə və yalnız yatmazdan bir neçə dəqiqə əvvəl əlinə müqəddəs kitabı oxumaq üçün alırsa, hansı biz bu gün araşdırmadan və Allahı tanımaqdan söhbət edə bilərik? Allahın bir neçə dəqiqə ərzində müqəddəs kitabı əlinə alıb oxumaqla yaxından tanımaq olar mı? Bir sual yaranır. Allahı müqəddəs kitab olmadan tanımaq olar mı? Allahla tanış olmaq olar mı? Allahın iradəsini bilmək olar mı? Bugün imanlının cavabı belə olardı ki, müqəddəs kitabsız Allahı tanımaq olmaz. Allahın iradəsini bilmək olmaz. Və bu düz olar. Bu həqiqətən də düz olar. Amma bir şey də var. Bəs təcrübənin bizim həyatımızda, bizdən əvvəl olanların həyatında yeri hardadır? Axın, Adəm, Həvva və İbrahim müqəddəs kitabsız öz təcrübələrində Allahı tanıyırdılar. Bugün müqəddəs kitabdakı yazılanlar nəzəri biliklərdir. Amma biz nəzəri olanı bugün həyat təcrübəmizə çevrilməliyik. Məsih, İsa Məsihə olan iman vasitəsində o bizim həyat tərzimiz olmalıdır. Müqəddəs kitab bugün Allah haqqında əsas bir mənbədir. Allahı tanımağın səhvsiz bir mənbəyi və açılışı vəhidir. Allahın son vaxtı ancaq müqəddəs kitaba əsaslanan və onu rəhbərlik üçün götürən xalqı olacaq. Müqəddəs kitab və yalnız müqəddəs kitab. Əgər bugün biz protestant yönümlü imanlıların ənənəsinə sadiq qalıb sola scriptura üzrə hərəkət eləsəydik, yəni bugün həyatımızın, imanımızın yeganə meyyarı kimi müqəddəs kitabı əsas götürsəydik, onda deməliydik ki, həqiqətən də Allahın xalqı müqəddəs kitaba bağlı bir xalqdır. Onlar kitab əhlidir. Onlar bugün Allahın dilindən çıxan hər kəlmə ilə yaşayan bir xalqdır. Və təbiidir ki, bu gün müqəddəs kitaba malik olmaq kifayət deyil. Müqəddəs kitabdan lazımi şəkildə istifadə eləməyi bacarmaq lazımdır. Həqiqətən də müqəddəs kitabın nəsiyyətləri bugün bizim həyat rəhbərliyimizə çevrilməlidir. Müqəddəs kitab deyir ki, belə insanlar yaşayır. Nümunə üçün Davudu götürək. Müqəddəs kitab Davud haqqında belə deyir. Mən ürəyimə görə kişini, Yesirin oğlunu tapdı. O mənim bütün istəklərimi yerinə yetirəcək. Deyə bilərsiniz, sual verə bilərsiniz. Belə Davud kimi bir insan olub, həqiqətən də Allahı tanımaqda belə bir yüksək ruhlu səviyyəyə çatmaq olarmı? Görəsən, Davudun sirri nə deyil? Davud çox gözəl şəkildə bugün bu haqda bizə deyir. O, belə şəkildə bunu şəhili deyir. Deyir ki, qanununu nə qədər sevirəm, həmşə onun üzərində dərindən düşünürəm. Bax, budur Davudun sirri və o budur Davudun müvəffəqiyyəti. O bizim də həqiqətən də sirrimiz və müvəffəqiyyətimiz ola bilər. Allah qarşısında gününü onun kəlamı ilə başlamaq və onun kəlamı ilə tamamlamaq. Bugün bir bacı mənə deyir, bilirsiniz, hər gün ki, biz bir surə, bir fəsir oxuyuruq müqəddəs kitabdan və bugün biz sizinlə Yəhyanın müjdəsinin 16-cı surəsini oxuduq, sabah artıq 17-ci surəsini oxuyacaq. Bacı mənə deyir ki, mən özüm üçün yeni bir qayda tapdım. Mən sadəcə səhər onu oxumaqla kifayətlənmirəm. Mən eyni surəni axşam yatmasından əvvəl də oxuyuram və mənə yeni bir şəkildə bu surə, bu sözlər açılır. Ona görə gününü Allahın kəlamı ilə başlayıb, Allahın kəlamı ilə tamamlamaq bu doğrudan da bizim həyat tərzimizə çevrilməlidir. Digər tərəfdən məzmurçu Davudun digər zəburlarında da, məzmurlarında da biz bu fikrə rast gəlirik. Misal üçün, ən birinci məzmurunda, birinci, ikinci ayələrdə biz oxuyuruq. Pislərin məsləhəti ilə getməyən, günahkarların yolunda dayanmayan, rişxəncilərin
arasında oturmayan insan ne bəxtiyardır. Görün necə gözəl sözlər burada yazılır. Ən vacibi də bu burada deyilən ikinci ayədir ki, bax bu məzmurlarda deyilən ikinci ayədir ki, bu ayə də bizim diqqətimizi cəlb edir. Sanki dediklərimizi bir daha təsdiqləyir. Mən istəyərdim ki, həm də ikinci ayəni sizinlə birlikdə oxuya, bax o birinci məzmurlar. Orada deyilir. O ancaq Rəbbin qanunundan zövq alar, gecə gündüz bu təlimatı dərin düşünər. Yenə də bax bu kəlməyə biz rast gəlir. Gecə gündüz bu təlimatı dərindən düşünər. Bax bu dərindən düşünmək nə deməkdir? Ümumiyyətlə, məhvətdə, bizim ibadətdə bizdən nə gözlənir? Ki vacib bizdən məziyyət gözlənir? Ki vacib şey bizdən gözlənir? Birinci, Allahı tanımaq. İkinci, Məsih ilə diri sıx əlaqələr olmaq. Bax, bütün bunlar istəyir Allahı tanımaq olsun. İstəyir Məsih ilə diri sıx əlaqədə olmaq olsun. Buna ancaq müqəddəs kitabı dərindən düşünərək, araşdıraraq biz nail ola bilərik. Müqəddəs kitab bugün bizim araşdırdığımız doğrudan da kitab olmalıdır. Bugün Allaha hər səhər yuxudan oyananda vaxt ayırmaqla biz sizinlə o sevinci, o şadlığı, xoşbəliyi sizinlə yaşaya bilərik. Biz sizinlə diri, sıx Allahla təmasda ola bilərik. Yalnız və yalnız onun gücünü, qüvvəsini alaraq biz qarşıdakı günü sizlə, Allahla birlikdə yaşaya bilərik. Bu bilirsiniz nəyə bənzəyir? Allahın qüvvəsini almadan necə ki biz zəifləyərik, necə biz doğrudan da axsaya bilərik. Bax, eləcə də ruhlu həyatın qanunları, fiziki həyatın burada qanunları ilə üst-üstə düşür. Necə ki biz qida sadəcə qəbul eləməyəndə bizim fiziki gücümüz get-gedə yoxsullaşır, tükənir. Necə biz normal sizlə çalışa bilmirik, bax, eyni ilə ruhlu həyatda da beləcə baş verir. Digər tərəfdən, biz Allahın oğul və qızlarına çevrilməliyik ki, həqiqətən də o bizə öz nəsiyyətlərini verə bilsin, bizi möhkəmləndirsin, ayaq olsun. Çünki onun adını qəbul edənlərə, ona iman edənlərə Allah övladları olmaq yazılıb ki, səlahiyyətini o verir. Beləliklə, hər gün Allahın önünə gəlmək, hər gün Allahla yaxın təmaslı olmaq, qarşılıqlı təmaslı olmaq ehtiyacı hər birimiz üçün vardır. Və yalnız bu yolla biz ruhlu qidamızı almaqla sizinlə ruhlu həyatımızı davam etdirə bilərik. İndi isə gəlin bu sualın üzərində bir daha düşünək. Müqəddəs kitab üzərində düşünmənlər. Əslində, doğrudan da bu ifadənin arxasında nə gizlənir? Əgər biz sizlə və kitabını və digər kitabları araşdırsaq, mən istəyərdim ki, və kitabının müəllifi olan elə Yəhyanın yazdığı öz müjdəsini araşdıraq və o müjdədə biz sizinlə aşağıdakı sözləri oxuyuruq. O yazır. 6-cı surənin 47-dən 51-ci ayəsinə qədər oxuyuruq. Doğrusunu doğrusunu sizə deyirəm. İman edən əbədi həyata malikdir. Bunlar kimin sözləridir? Bu, Yəhyanın dilinin vasitəsilə bizə çatdırılmış İsa Məsihin sözləridir. Həyat çörəyi mənəm. Ata-babalarını çöldə manna yedilər və öldülər. Bu isə göydən inən elə bir çörəkdir ki, ondan yiyən şəxs heç vaq ölməz. Göydən inmiş canlı çörək mənəm. Əgər kimsə bu çörəkdən yesə, əbədi yaşayar. Dünyanın həyatı üçün verəcəyim çörək öz ətimdir. Bəzi şagirdləri o vaxt İsa'nın bu sözlərini işləndə dedilər ki, bu nə qədər qəribə sözlərdir, nə qədər bunu anlamaq, başa düşmək çətindir. Büyük İsa Məsihin, biz necə başa düşürük, İsa Məsihin ətini yemək, qida kimi və qanını içki kimi içmək, onu şəxsi xilaskarı kimi qəbul edib inanmaqdır ki, o bizim günahları bağışlayır. Və o bizi təqdis edir. Bu gün doğrudan da Allah bizə həqiqi qidanı və həqiqi içkini təklif edir. Bu gün biz sizinlə
o qidayla qidalanaraq ruhlu həyatımızı davam edə bilər. Ancaq ancaq müqəddəs ruhun köməyi ilə biz bu cür ruhlu qidanı qəbul edəndə o biz tərəfindən mənimsənilir və qəlbimizin həqiqi qidasına çevrilir. Məhz peyğəmbərlik ruhunda da ilə bu barədə deyilir. Bəs yaxşı, düşünmə sözünün məna çalarları nədir? Əslində, düşünmə sözü bu qidanı çeynəmək deməkdir. Bu qidanın tamına baxmaq mənasıdır. Ümumiyyətlə, düşünmə sözünün bir çox çalarları var. Ən vacib mənası, çaları isə məhz qidanı çeynəmək, qidanı dadıb yemək deməkdir. Bax, düşünmə bu Allahın sözünü özündə saxlamaq deməkdir. Düşünmə bu müqəddəs kitab ayələri üzərində müqəddəs ruh üçün açıq ürəklə fikirləşmək deməkdir. Düşünmə bu müqəddəs ruha ayənin Allahın sözünün mənasını bizə açmaq deməkdir. Düşünmə bu müqəddəs ruha imkan verməkdir ki, bizə həqiqi hansı imanlığı təmsil elədiyimizi bizə göstərsin. Bax, düşünmə bu deməkdir. Düşünmə eyni zamanda göydən gələn diri, həyat çörəyi olan Məsihi qəbul edir. Bax, bu kimi düşünmə sözünün mənaları var. Və biz doğrudan da müqəddəs kitab üzərində düşüncələrin nə qədər vacib olduğunu bir daha görür. Gəlin, bir neçə belə deyək, təcrübədə bunu yoxlayaq, iki təcrübədə, iki Allahın sözünün üzərində düşünmədə bir daha bunu göstərək. Bunun üçün mən təqib edirəm, açaq biz sizi ilə Yeremiya Peyğəmbərdə və Yeremiya Peyğəmbər 15-ci surənin 16-cı ayəsini gəlin oxuyaq və gəlin görək bunun üzərində necə biz sizi ilə düşünə bilərik. Belə bir təcrübəmi sizlə keçirək. 16-cı ayədə deyir, sözlərini tapıb yerim. Sözlərin mənə sevinç və ürəyimə şadlıq gətirdi. Çünki sənə məxsusam, ey ordular, Allahın rəb. Sözlərini tapıb yedin. Sözləri axtarmaq lazımdır ki, onu tapasam. Bəs bu axtarışın mahiyyəti nədədir? Allah deyir, əgər məni bütün ürəyimlə axtarsan, yaxşı axtarsan, məni taparsın. Həqiqətən də Allahın axtarışında biz sizi ilə onu, əgər siz görəkdən axtarırıqsa, tapırıq. Doğrudan yuxudan oyananda deyil, sizin ən böyük istəyiniz nədədir? Allahın çalanlarını eşidib, o çalanlarla nəfəs almaqdadır mı? Onu bir daha dadmaqdadır mı? Əgər yuxudan oyananda sizin ilk fikirləriniz belədirsə, siz düzgün yoldasınız. Siz düzgün istiqamətə gedirsiniz. Mən onları, burada yazılıb ki, yedim. Bu nə deməkdir? Bu mənada mən onları yaxşıca-yaxşıca çeynəmdir. Necə ki, qida, adi qida, daxilə qəbul olunanda o yaxşı çeynənilməsə, həzm olunmasa, heç bir fayda gətirmədiyi kimi Allahın sözünü də elə bir şəkildə tam dərk eləyərək, belə deyək, çeynəyərək qəbul eləmək lazımdır ki, o qəlbimizin ehtiyaclarını ödəyə bilsin. Yalnız bu cür qəbul olunan Allah sözü bizə fayda gətirə bilər. Sənin sözün, necə ki, yazılmışdı, mənə sevinç gətirdi, mənə şadlıq bəxş elədi. Allahla dirisik münasibətdə olan insanın sonrakı vəziyyəti sevinç və xoşbəxtlik alır. Allahla təmaslı olan insan Allahdan o sülhü alır və böyük bir sevinç tapır. Bu, təbii Allahla olan əlaqənin bir nəticəsidir, sevinç. Və sənin adın, Allahın adı isə deyəndə, Allahın xasiyyəti, artıq Allahın xasiyyəti bizdə bərqərar olmağa başlayır. Artıq Allahın xasiyyəti bizdə görünməyə başlayır. Nə vaxt ki, sənin sözünü mən yeyirəm, nə vaxt ki, mən onu çeynəyirəm, qəbul edirəm, o mənə sevinç gətirir və sənin adın artıq mənim üzərində olur. Artıq sənin xasiyyətin məndə görünməyə başlayır. Ümumiyyətlə, Allahın sözü üzərində düşünmək qida qəbuluna bənzəyir. Siz özünüz bu müqayisəni çox yaxşı şəkildə yəqin ki, duydunuz. Belə ki, biz o qidadan
feyir götürmək üçün onu qəbul eləməliyik, o bizim artıq mədə bağırsağımızda həzm olaraq qanımıza sorulduğu kimi Allahın sözündə ciddi düşüncələrlə, müqəddəs ruhun köməyi ilə, dayağı ilə qəbul eləməliyik ki, o bizə fayda versin və o bizim, o sözdə olan qüvvə bizim təbiyyətimizi dəyişsin. O qüvvə bizə qarşıdakı günü yaşamağa kömək eləsin. Necə ki, bədən və qida bir-biri ilə əlaqəlidir, eləcə də buna bənzər, biz də Allahın sözündən ruhlu həyatımızda asılıyıq ki, zəifləməyək və normal, bizim ruhlu həyatımız normal bir həyat kimi olsun. Beləliklə, nə qədər çox Allahın sözü ilə təmaslı olursan, o qədər də daha çox xeyir dualırsan. Nə qədər Allahla vaxt keçirirsən, o qədər sən güc-qüvvə ondan almış olsun. Ümumiyyətlə, bu siyahı istənilən qədər davam elətdirmək olardı və bu düz olardı. Çünki yalnız biz Allahın sözündən qüvvə almırıq. Yalnız Allahdan nəsiyyətləri eşitmirik. Biz eyni zamanda Allahın təqdis olunmasını da bu kəlamlarla bərabər almış olur. Necə ki yazılır, sənin sözünün vəhli bugün sadə, ağılsız insanları ağıllandırır. Onların müdürük edir. Ondan da belə bir. Allahın vəhli, yəni buyur, müdürük olmalılar, aqil olmalılar. Yalnız Allahın sözü bunu edir. Nəhayət gəlin, o ayəyə qaydaq və bir baraca da onun üzərində düşünək. Oxuduğumuz həmən o məlum ayə 5-ci surədə, Yəhyada 39-40-cı ayə. Harada ki, biz oxumuşduq. Siz müqəddəs yazıları araşdırırsınız, çünki düşünürsünüz ki, onların vasitəsilə əbədi həyata malik olacaqsınız. Lakin onlar da mənim barəmdə şahadət edir. Sizsə həyata malik olmaq üçün mənim yanıma gəlmək istəmirsiniz. Burada belə bir fikir yaranır, ən böyük yanlışlıq və İsa Məsih o yanlışlığı bir daha ifşa edir ki, bəziləri hesab edir ki, müqəddəs kitabda olan məlumatları toplamaqla əbədi həyatı əldə eləmək olar. Mən deyim ki, burada doğrudan da iki yanaşma var. Birinci yanaşmaya görə, yalnız müqəddəs kitabın bütün tələblərini yerinə yetirməklə əbədi həyata malik olmaq olar. Əslində, şübhəsiz bu qədərdir. Çünki İsa Məsih əgər bizim həyatımızın sahibidirsə, bizim üçün həyatı vacibdir ki, o bizdən bugün nə gözləyir? Necə olmağımızı bugün istəyir? Amma digər tərəfdən, bu Allahı tanımaq ellipsinin ancaq bir mərkəzidir. Digərləri isə belə deyirlər ki, əbədi həyata girmək üçün yalnız bir şəxslə, Allahla, onun xasiyyəti, məqsədi, onun fəaliyyəti ilə, işi ilə tanış olmaq lazımdır. Bu da düzgündür. Çünki Allah bugün bizdən məhəbbət işləri gözləyir. Və o məhəbbət işlərini ancaq məhəbbətin mənbəyi olan Allahla, bu şəxsiyyətlə, diri təmaslı olmaqla, diri əlaqədə olmaqla almaq olar. Yalnız diri mənbə, məhəbbət bizə o məhəbbəti verir və o məhəbbət işləri onun təbii nəticəsi kimi üzə çıxır. Ona görə ruh ilkindir, Allahla təmaslı olmaq ilkindir. Bu, əslində, ellipsin, Allahı tanımaq ellipsin ikinci mərkəzdir. Əgər biz hər iki mərkəzi birləşdirsək, hər iki o yanaşmanı birləşdirsək, belə alınır ki, ilk növbədə biz Allahla diri, sıx əlaqədə təmasda olmaqla biz eyni zamanda onun bütün tələblərini yerinə yetirə bilərik. Məhəbbət burada aparıcı qüvvəyə çevrilir. Məhəbbətlə bütün bu işləri biz sizi ilə görürük. Beləliklə, biz sizi ilə doğrudan da görürük ki, heç bir zaman Allah sözünün üzərində düşüncələrdə öz qabiliyyətinə, öz zeyni, belə deyək, imkanlarına əsaslanmaq olmaz. Biz tamamilə bu sırada Allahın ruhundan asılırıq. Əgər Allahın ruhu üçün biz açırıqsa, onda o kitabı yazan, o insanların fikirləri də o ruh vasitəsilə bizə açılabilir. Onları ilhamlandıran, onları hərəkət gətirən ruh
eyni zamanda bizə oradakı mənaları da, oradakı həqiqətləri də, eyni ruhla biz həqiqətən də Allahın həqiqətlərini başa düşüb qəbul edə bilərik. Misal üçün, nümunə burada Süleymanın hakimiyyətinin ilk illərində olan təcrübəsidir. Biz doğrudan da onu nümunə kimi qəbul edə bilərik. Nə vaxt ki, Süleyman İsrail taxtına atası Davuddan sonra çıxdı, Allah ona yuxuda görünüb, ona nə dedi? Allah ona dedi, biz oxuyuruq 1-ci Paşalar kitabı 3-cü surədə Allahın dediyi sözləri oxuyuruq. Nə istəyirsən sənə verir. Bax, məhz Süleymanın Allaha cavabı isə elə səslənir. Sən qulun atam Davuda böyük xeyrxahlıq göstərdin. Çünki o sənin önündə sadiq və sıxali işlər gördü. İndi ya Rəb Allah, öz qulunu atam Davudun yerinə padişah etdi. Ancaq mən çox cavanım. Nə edib etməyəcəyimi bilmirəm. İndi mənə elə bir dərakə ver ki, yaxşı ilə pisi ayrı dedi, sənin xalqına hökm edə bilir. Başqa cür sənin bu böyük xalqını kim idarə edə bilər? Bax, Süleymanın Allahdan tam bir uşaq kimi biz burada asılını görürük. Allahın vəhyini eşidib ona itayət eləmək istəyindən biz sizinlə burada rastlaşırıq. Və Süleyman doğrudan da belə bir itayətlə Allaha yaxınlaşır və Allah onu xeyir bağlayır. Amma o sadəcə bir insan deyildi ki, Allahın vəhyini eşitmək və ona itayət eləmək istəsin. O, eyni zamanda böyük bir xalqın üzərində padişah idi və onun böyük-böyük məsuliyyətləri var idi. O, özünü həqiqətən də Allahın qarşısında körpə insan kimi duyurdu. Bugün Allahın önünə gələn bizlər, Allahın vəhyini, nəsihətini bilmək istəyən insanlar bu son vaxtda da özümüzü körpə uşaq kimi duymalıdır. Körpə uşaq kimisin, çünki o deyir, mən cavanam. Baxın, o necə deyir, mən cavanam, amma sən qulunu atam Davudun yerinə padişah qoymuşsan. Axı, onun böyük məsuliyyətləri var, o böyük xalqı idarə edir. Bununla belə, körpə uşaq kimi o Allahdan hər bir vəhim, hər bir açılışı gözləyir. Bugün, əgər biz sizinlə bu şəkildə Allahın sözü üzərində düşüncələrə yanaşmasaq, hər bir şeyi bilmək istəyən körpə uşaq kimi biz bunu eləməsək, o ruh bizə, müqəddəs ruh, o vəhyi açmaz. Biz heç bir hazır fikirlərlə buna yaxınlaşmamalıyıq. Biz öyrənmək istəyi olan körpə uşaqlar kimi Allahın hər bir həqiqətinə, hər bir sözünə yanaşmalıyıq. Beləliklə, bax, bu təcrübədə olan nümunələr bugün bizi doğrudan da ilhamlandırır. Allahın sözü üzərində düşünmə, ilk növbədə fikirləşmək, Allahın ayələrini analiz eləmək və peyğəmbərlik ruhundakı olan fikirləri də başa düşmək eyni zamanda demək. Beləliklə, biz ürəyimizi müqəddəs ruh üçün açırıq ki, o Allahın kəlamlarında olan o həqiqətləri də bizə aça bilsin. Düşünmək dərindən həqiqətləri qəbul eləmək və həyat çörəyi, göydən gələn çörək olan Məsihi qəbul eləməkdir. Düşünmək, bu o dərmandır ki, onu düzgün qəbul eləyəndə o bizə fayda gətirir. Eləcə də Allah sözü üzərində düşüncə bugün düzgün yanaşılanda bizə faydalı olur, bizim təbiətimizi dəyişir və bizi yenilmək olur. Qoy Allah bizə kömək eləsin ki, dua ilə birlikdə Allah sözü üzərində düşüncənin nə qədər bizim bugünkü həyatımız, ruhlu həyatımız üçün vacib olduğu açılsın. Qoy hər birimiz hər səhər sübh tezdən oyananda Allah haqqında düşünüb, onun sözünü araşdırmaq istəyi ilə biz onun kəlamlarını açaq. Onun kəlamlarını açaq ki, Allahın səsini orada eşidək. Kəlama çağda Allahın səsini eşitmək istəyiyinlə, şəxsən bizə ünvanlanmış müraciətini eşitmək istəyiyinlə o kəlama çağda. Əgər biz bu cür hər birimiz ayrı-ayrı hərəkət eləsək, sizin andırım,
əbədi həyat artıq bu yer üzündən başlayacaq. Çünki İsa Məsih deyir, Əsrlər Arzusu kitabında Ellen White-in dili ilə, nə vaxt ki, mən qaldam, gəlib sizlər məskən salacaq, sizin üçün bax, bu andan itibarən əbədi həyat başlayacaq. Qoy bizim ürəyimiz İsa Məsih'in doğulub, qaldığı, yaşadığı bir yerə çevirsin. Ona görə də ürəyinizi məhz elə bir yerə çevirin. Onda siz bu yer üzündə ən bəxtəfər, ən xoşbəxt bir insan olacaqsınız. Və Məsih ilə bərabər bu yer üzündə sona qədər hatırlayacaqsınız. Qoy Allah sizin xeyir duanızı bulub olmayırsın. Amin. Mən sizi dua edirəm.